Ermənistanda kütləvi etirazlar davam edir. Şəhərin əsas küçə və prospektlərinə giriş-çıxış məhdudlaşdırılıb. Respublika meydanına polis qüvvələri cəmləşdirilib. Aksiya iştirakçıları baş nazir Nikol Paşinyanın və kabinetinin istefasını tələb edirlər. İndiyədək 142 nəfər saxlanılıb. Onların arasında Ermənistan fraksiyasının deputatı Tadevos Avetisyan, keçmiş prezident Robert Koçaryanın oğlu Livon Koçaryan da var. İrəvan məhkəməsi 4 polisi döyməkdə ittiham edilən Livonu 1 ay müddətinə həbs cəzasına məhkum edib.